Və sonda Azərbaycan futbolunun Avropadakı bayraqdarı Qarabağ UEFA Çempionlar Liqasının play-off mərhələsinin ilk oyunu çərçivəsində Viktoriya Pılzenlə üz-üzə gəlir. Təbii ki, çempionumuzun ard-arda Polşa, İsveçrə və Macaristan çempionlarını sıradan çıxarması və Çempionlar Liqasının qrup mərhələsinin bir addımlığında olması oyuna tamaşaçı marağını xeyli artırıb və bu söz növbəsində qanunsuz bilet satışını həyata keçirənlər üçün əlavə fürsət olub. Qeyd ediləcək ki, görüşə marağın böyük olması və eyni anda minlərlə azarkeşin bilet almaq cəhd etdi, iTicket.az saytında texniki problemlərə gətirib çıxarmışdı. Bundan başqa, nisbətən aşağı qiymətli olan biletlərin çox qısa müddətdə tükənməsi də xeyli söhbətə səbəb olub. Biletlərin kuyə qarar bazarda daha yüksək qiymətə satılması ilə bağlı iddiaları yoxlamaq üçün üst tutduq görüşün keçirildiyi Tofiq Bəhramov adına Respublika Stadionunun qarşısına, ordakı müşahidələrimizi sizə şərsiz təqdim edirik. Məsələn, biletin biri 15 manatdır. Öz qiyməti elədir. Hə. 25 manat elədir, birinə bir, gedəcəksən. Bir, İkisini bir, bir, bir. alırıq məndə. Düşün fikirləşərəm. Ümumiyyətlə normalda 15 manatlıq olan bileti indi neçə almalı olar məsələn? 50 manat. Ancaq ərdənman. 5 manatda sən 50 manat aldınsən. <laughs> <laughs> biletin özü 15 manatlıqdır, 5 manat. Mənim öncəsi. 2 dənə lazım olsa ola. Müşahidələrimiz və sosial şəbəkələrdə səsləndirilən iddialarla bağlı ITK AS portalı ilə əlaqə saxladıq. Bildirildi ki, məsələ ilə bağlı bizə məlumat veriləcək. Futbol eksperti Erkin İbrahimov isə məsələni belə şərh etdi: "Bu problem tək bizdə deyil. Bu problem ən total olaraq bütün dünyada var. Hətta mənim yadımda da Dünya Çempionatı 2006-cı il İlk keçirilən zamanı dostum finala saxta bilet aldı, biletin qarşısında nəticədə o na stajondan deyil polis ə, idarəsindən baxdı televizor vasitəsilə. Hə bu problem ə, hər yerdə var. Ancaq problem varsa onun həll yolları da olmalıdır. Bunlardan biri də biletləri ə, şəxsiyyət vəsiqəsi vasitəsilə satmaqdır. Necə ki Qaraqabax Çempionlar Liqasının qrupuna düşəndə bu praktika olub və zəndimizə həmin vaxt qara bazardan problemlər olmayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə isə aldıqları biletləri dəyərindən dəfələrlə baha qiymətə satmağa çalışan 7 nəfər saxlanılıb. Onların üzərindən 300-dən artıq müxtəlif şəxslərin adına olan biletlər aşkarlanaraq götürülüb.